Ermənistan rəsmiləri son Qarabağ savaşı zamanı Ermənistana qaçmış 30 minədək Qarabağ ermənisinin geri dönmədiyini deyirlər. Həmin insanlarla bağlı Yerevandakı operativ qərargahın nümayəndəsi, Hadrutdakı keçmiş erməni administrasiyasının rəhbəri Kamo Petrasyan deyir ki, hazırda Hadrutun İril Xırdalı 45 yaşayış məntəqəsi Azərbaycanın nəzarətindədir. Onun sözlərinə görə Hadrutun 13 min nəfərlik əhalisinin 9 minə yaxını hazırda Yerevanda məskunlaşır. Düzünü desək, hətta Xankəndində belə insanları yerləşdirmək imkanı yoxdur. Çünki bugün Yerevanla Xankəndində kirayə haqqı demək olar ki, eynidir. İş baxımındansə əlbəttə ki, Yerevan böyük şəhərdir və insanlar burada hansısa işə düzələ bilərlər. Azadlıq Radiosunun Ermənistan xidməti yazır ki, məskunlaşma proqramı çərçivəsində Lasın rayonu ərazisində yerləşdirilmiş ermənilərin əksəriyyəti də bugün Yerevandadırlar. Onlardan biri də Qəqitsik Qasparyandır. O, Lasına 21 il əvvəl Yerevandan gəlibmiş, indi geriyə dönüb. Ayı təxminən 190 dollara kirayədə qalır. Mənbə yazır ki, hökumət kirayə üçün Ermənistanda qalan yaşlı Qarabağ ermənilərinə 56, Qarabağda qalanlara isə təxminən 85 dollar məbləğində kompensasiya verir. İndi hökumət bu proqramı daha 3 ay uzadıb. Əmək və Sosial Təminat Nazirliyinin məlumatına görə bu proqramdan hazırda 7 minədək adam istifadə edir. Amma Qarabağla bağlı operativ qərargahdan verilən məlumata görə onların əksəriyyəti pulu vaxtında ala bilməməkdən gileylənirlər. Azadlıq Radiosunun Ermənistan xidməti yazır ki, Yerevanda mehmanxanalarda məskunlaşmış Qarabağ erməniləri də son vaxtlar yardım üçün qərargaha başvururlar. Çünki otel sahibləri otaqların boşaldılmasını istəyirlər. Qarabağdakı separatçı erməni rejiminin rəhbəri Arayik Aratunyan martın 25-də Yerevanda keçirilən hökumət iclasında bildirib ki, yaxın 3 il ərzində onlara 5500 ədək mənzil tikmək lazımdır. Ermənistan tərəfinin məlumatına görə hazırda Qarabağda 120 min erməni sakin yaşayır. Amma rəsmi Bakı bunun şişirdildiyini və real rəqəmin bundan xeyli aşağı olduğunu deyir. Azərbaycan 44 gün davam edən son Qarabağ müharibəsi və 2020-ci il noyabrın 10-da imzalanmış atəşkəs razılaşmasından sonra Şuşa şəhəri və Hadrut qəsəbəsi də daxil olmaqla 30 il Ermənistanın işğalında olan Qarabağ ətrafındakı bütün əraziləri geri qaytardı. Qarabağda erməni əhalinin yaşadığı ərazilərlə Azərbaycan ordusu arasında isə Rusiyanın sülh məramlı qüvvələri yerləşdirilib.